Ölkənin bir nömrəli ailə sağlamlıq proqramını Medex Hospital, Lor Hospital, Suraxanı Tibbi Bərpa Mərkəzi təqdim edir. Hər vaxtınız xeyirli, uğurlu olsun. Saat 2 tamam. Həftənin bazar ertəsi, növbət həftə başladı və ailənizin proqramı yaşamaq gözəldir. Efirdədir. Studiyada isə aparıcılarınız Sonal Məmmədova və Murad Həşimovdur. Hər vaxtınız xeyir olsun. Bugün də çox maraqlı mövzularla sizin qarşınızda olacağıq. Əziz tamaşaçılarımız, daimi efirimizin dəyişilməz nömrəsi 024-244-1199-dur. Hazırdan dostlarımızı izləyəcəyik, çünki bugün efirimizdə nələr müzakirə edəcəyik, qonaqlarımız kim olacaq? Bu barədə bilmək üçün verişimizin bir qısa arayışını təqdim eləməyimiz lazımdır. Əslində, belə deyərdim ki, yəni gün ərzində və bir neçə gün və yaxud həftə sonunda gedən anonslardan bir çox izləyicimiz mövzunu bilir. Yəni, həm region televizyonu, həm də bölgə televiziyalarının efirində bu anonsları biz yayınlayırıq. Ola bilər qaçıranlar olub, izləməyənlər var. İndi diqqətlə qulaq alsın. Anonslara keçməzdən əvvəl isə bildirək ki, bizim əsas sponsorlarımız Medex Hospital, Lor Hospital və Suraxanı Tibbi Bərpa Mərkəzidir. İndi anonsları izləyəcəyik, daha sonra yaşama gözəldir. Davam edəcək. Anonslar. Bu dəfəki mövzumuz yuxarı tənəffüs yollarının problemləridir. Rinit, bronxial asma və digər bu kimi xəstəliklərlə necə mübarizə aparmalı? Allergiyadan əziyyət çəkənlər. Canlı yayında bütün suallarınıza mütəxəssis cavab verəcək. Ailənizin proqramı Yaşamaq Gözəldir. Və artıq anonsumuzu izlədim. Mən istəyirəm ki, bura bir qonağımızı dəvət edək. O fermadan gəlib, sözün əsrindən aslında. Ferma bilirsiniz, region TV-nin efirində yayınlanan reality show-dur. Və burada insanlar kənd, belə deyək, həyatını dadırlar, ləzzətini dadırlar, indiyə qədər dadmayanlar. Və indi istəyirəm ki, fermanın son tərif edən iştirakçını Aydanı çağırasıdır deyə davam edəcəyik söhbətimizi. Buyurun! Xoş gəldin. Əyləşin istəyirsiniz. Yox, yaxşıdır. Hə, yaxşı, siz deyəndən əyləşirsiniz. Necəsiniz? Yaxşı, belə də. Fermadan niyə çıxın? Neçə həftə idi? Yox, mən hər ilk həftəm bir həftə idim. Bir həftə? Bir həftə, bəli. Birinci həftədən gəldiniz? Bəli, bəli. Birinci, mənim fermada sağlamlığımla biraz problem oldu. Yəni, ona görə məcbur oldum bu verilişi tərk eləməyə. İkinci də ki, biraz mən o mühitə uyğunlaşa bilmədim. Heç cürə uyğunlaşa bilmədiyim üçün. Uşaqlardan xahiş elədim, mənim səsimi yazsınlar gəldiyim həftə və tərk eləyim oranı. Bu əslində oyun qaydaları çərçivəsində ama yəni... Amma Murad, maraqlıdır ki, son belə demək olar ki, studiyada təqdim etdiyimiz... Üçüncü ya ikinci iştirakçıdır ki, səhətinə görə tərk edir. Maralar, bu gələnə bilmiyor. Bu fermadır, kənd həyatıdır, qardır, düşdür, palçıqdır, yağışdır. Bunun əvvəldən bilmiyor. Belə deyim də, xanım qeyd elədi ki, səhətinə bağlı neçə iştirakçı tərk edib. Çox çətindir, həddindən artıq çətindir. Yəni, ora sağlam insan gəlsə də, xəstələnib çıxıb gedir oradan. Çünki biraz mühütü... Yox, elə deməyin. İndi fəngiçilər deyəcəklər ki, bunlar normal yaşayış şəraitləri. Normal yaşayış deyəndə ki, həqi biz gələndə... Sadəcə ora, bir bazı, mən sizə deyim də, inciməyəsiniz, şəhərdə yaşayıb, böyüyüb, həm mühitə uyğunlaşan insanlar üçün kənd həyatının ləzzəti televizorda filmdən gördükləri kimidir, televizordan gördükləri kimidir, belə də onun bəzəyini görürlər, onun əziyyətini görmürlər. Siz gəlib görəndən sonra görürlər ki, ya yox, bu, elə belə hər adamın işidir. Hər adamın işidir. Mən istəyirəm ki, Aydanın biz fermaya gəldiyi gündən və keçdiyi bu bir həftənə bir balcın qısa sujətlə nəzər salaq, sonra qayıdaq studiyaya, olarmı? Sujətə baxırıq, sonra qayıdırıq.
Yine de olsa ben gideceğimse burada ele gelip yine hiç kim demesin ki diyecekler olsa arkamca deyilir, yaxşın arkası izlemiş danışılır. Valla məsləhət sən gitmeyin. Doğrudan dedim. Bıra onun yeri değil. Bana göre de bağışlamın aydın kalan. Arxamca deyilənlər çox oldu. Yəni bu mənim üçün sevindirici haldı ki, yüzümə çox adam çox sözü deyə bilmədi. Sujeti izlədik və Aydın studiyamızda da davam edəcək. Aydın, nə işlə məşğul izlədə? DJ-li ilə məşğulam, bəli DJ-yəm. Aha. DJ-lərin adətən özlərinin belə bir edilir, nikləri olur və yaxud belə bir... Nələr olur? Təxəllüs, nik və yaxud da nə bilim. Ha, Aydandır, mən DJ Ayka kimi. DJ Ayka. Ha, DJ Ayka kimi. Yəni, biraz ona görə deyirəm ki, mən biraz iştirakçılar çoxu o mühitə öyrəşmişdi. Yəni, bəlkə də biz DJ həyatı tamam başqa həyatı, azad həyatı, sərbəst həyatı, gecə həyatı yaşayan insanlardır. Yəni, onlara biraz çətin olur bu mühitə öyrəşmək. Yəni, iş görmək, soyuq, yəni, musiqi ilə yaşayan insanlar olurlar. Yəni, orada mümkünsüz idi qalmağım. Bir həftə ərzində firmadakı iştirakçıları yəqin ki, bir həftəlik tanıdınız da. Məsələn, kimin orada qalib olmasını istəyərdiniz? Qalib olmasını yox, daha çox davam eləməsində firmada. Məsələn, kim daha çox layiqdir firmada olmağa, iştirak eləməyə? Amma kimin siz daha çox istəyərdiniz ki, onu tez bazar çıxartsınlar, çıxsın, geçsin orada? Yox, mənim kimi çox adam ora uyğunlaşa bilmir. Yəni, çox adam orada görmürəm. Yəni, qızlardan da var, oğlanlardan da. Yəni, bizim orada model uşaqlarımız da var. Yəni, elə bir qızlar var ki, siz dediyiniz kimi... Yox, elə peşələrin nümayənləri var. Hə, şəhərdən qız da var orada, oğlan da var. Onlar da uyğunlaşa bilmirlər. Onlardan biri, tutaq ki, Sabir var, Sabir adlı iştirakçımız var, Təhniyə var, xanım iştirakçımız. Yəni, bunların getməsini çox istəyərdim, öz rahatlıqları üçün özləri də istəyirlər. Amma belə deyim də, mən orada çox şey öyrəndim. Yəni, kənd həyatını öyrəndim, biraz güclü olmağı, səbirli olmağı. Məsələn, həyatınızda nəyi birinci dəfə eləmiş firmada? İndiyə qədər elə bir şey eləməmişsiniz həyatınızda. Məsələn, bir iştirak keçən dəfə deyir ki, mən birinci dəfə deyir, malqaranın altını təmizləyirdim. Hə, yəni, heç vaxt ümumiyyətlə görməmişəm bu mühit izləyirdim. Nəyi birinci dəfə eləmiş firmada? Nəmi demək olar ki, mən indiyə kimi iş görməmişəm, hələ orada iş görməyə mənim ilk öyrəndim buna da. Mən maraqlıdır, bax, firma həyatıdır, reality show, iş görmür və şikayət edir ki, mən sağlamamı tabi getirmədim. Bəli. Deməli, iş görsəydilər, daha çətin olardı olan səhədi üçün vəziyyət. Uğurlar arzu edirəm mən sizə. Çox sağ olun. Əslində, bir DJ üçün həqiqətən də bir kənd həyatı, bir firma həyatını yaşama bir fərqli bir vaxt idi, fərqli bir belədiyədə, abahaviyyə düşmək idi. Uğurlar olsun. Çox sağ olun. Ola bilsin ki, haradasa oxşar sektorlarda çalışırıq, biz yenə görüşdük sizinlə. İnşallah, sizə də. Çox sağ olun. Və qeyd edəyim ki, bizim qonağımız fermanı son tərk edən iştirakçı Aydan idi. Yeri gəlmişkən ferma reality show-su, Region TV-nin efirində yayınlanan reality show-du. Fermada iştirak etmək üçün fermatv.az belə bir internet sayfası var. Oradan daxil olub, özünüz haqqı məlumat göndərə bilərsiniz. Yeri gəlmişkən, indi anonslarımız olacaq. Sonra qayıdacaq studiyaya və digər mövzularımızdan yaşamaq gözəldir, davam edəcək. Bu dəfəki mövzumuz yuxarı tənəffüs yollarının problemləridir. Rinit, bronxial asma və digər bu kimi xəstəliklərlə necə mübarizə aparmalı? Allergiyadan əziyyət çəkənlər, canlı yayında bütün suallarınıza mütəxəssis cavab verəcək. Ailənizin proqramı Yaşamaq Gözəldir-i qaçırmayın. Bax beləm, artıq qayıtdıq studiyaya, yaşamaq gözəldir, davam edir. Və birazdan bura doktor qonağımızı dəvət edəcəyik və haqqında danışdığımız mövzumuzla bağlı müzakirəmizə başlayacaq. Bir daha söyləyək, canlı firmizin nömrəsində 024-244-1199-dur. Bilirik ki, bugünkü mövzumuzla bağlı çox əziyyət çəkən insanlar var. Əgər suallarınız varsa, buyura bilərsiniz. Yəni, söhbət ondan gedir ki, Azərbaycanda asmadan əziyyət çəkən çox adam var və bunun üçün də əslində, bu talə ilə barışıb yaşayan insanlar çoxdur. Sadəcə olaraq, bir çox suallar hələ qaranlıqda, insanlar üçün maraqlı məsələlər var və biz həkimi dəvət elədik ki, bu məsələləri aydınlaşdıraq. Bronxial asma, allergik xəstəliklər və ümumiyyətlə, yuxarı tənəffüs yollarının problemlərindən danışacaq.
diqqətiniz bizdə olsa maraqlı məlumatlar əldə edəcəksiniz. Və bu arada bayaq elə biz fermada qonağımızı yola saldıq. Mən onu qeyd edim ki, əgər fermada iştirak etmək istəyən varsa fermativi.az belə bir internet səhifəsi var. Burada daxil olub özünüz barədə məlumatları göndərə bilərsiniz fermanın yaradıcı heyətinə. Yeni bir mühit, yeni tanışlıqlar, yeni dostlar, tanımadığınız insanların belə deyim münasibətlərini görmək, heç çoxdan bəri bəlkə də heç həyatınızda görmədiyiniz bir mühiti görmək istəyirsə ola bilər. Bir çox insanlar şəhər mühitində yaşayırlarsa, ferma onlar üçün tamamilə yad bir mühitdir. Elə buna görə də çox zaman iştirakçılarımız belə deyim vaxtından öncə buranı tərk eləyirlər. Bəzən onun çətinliyinə, hava şəraitinə dözmürlər. Amma sizin də ürəyinizdən belə bir macera keçirsə buyura bilərsiniz. Mən deyərdim ki, həyatında hər kəs üçün olsa bircə dəfə də olsa fermada iştirak etməlidir. Yəni bu xüsusilə də şəhər mühitində yaşayan insanlar, çünki həqiqətən də bir balaca fərqli ab-havadır burada. Həm tanımadığın insanlar və ən əsası odur ki, bir balaca əziyyət çəkirsən. Bir balaca o artıq çəkilən cəmaat əziyyət çəkir, amma bunun əlacının sadəcə olaraq hərəkət olduğunu anlamayaraq bu ilə həyatını davam elətdirir. Yəni bir balaca artıq çəkdiyiniz rast tapa bilərsiniz. Bu eyni zamanda bir belə deyək də adrenalin yaşayır bilərsiniz. Bax, ferma barədə bu qədər. İndi istəyirik ki, biz sizə məhz qonağımızı dəvət edək. Allergoloq Nahid Abbasov günü quracaq studiyaya dəvət edəcəyik onu bura və mövzumuzla bağlı söhbətimiz başlayacaq. Söhbət bronxial asma və allergi xəstəliklərindən gedir. Əlaqə telefonumuz 024-244-1199 və bizim Facebook adresimiz də var, ünvanımız var. Zəhmət olmasa onu da təqdim edin. Baxın, görürsünüz, yaşamaq gözəldir. Yazırsınız Facebookda axtarışı yerdə mi? Gələcək bir neçə belə səhifəm var, amma belə deyək də, bizim cəmaat orijinalla qeydirməni ayırmağı yaxşı bacarır. Yaşamaq gözəldirin logosunu gələcəksiniz və buradan da bizə yazıb suallarınızı ünvanlaya bilərsiniz həkimə. Bu günə qədər artıq bu həftə sonu ərzində yazan insanlarsa deyirik ki, bütün mesajlarınızı oxumuşuq, nə yazmışsınızsa hamısından xəbərimiz var və sizin istədiyiniz mövzulara da müraciət eləyəcəyik. Odur ki, darıxmayın, sadəcə olaraq həftə içi 6 gün yaşamaq gözəliri sadəcə tamamda izləməyə davam edin və bir məsələ qeyd edək ki, hal-hazırda bizi 6 televiziyanın efirində gözləyirsiniz, izləyirsiniz və hamısında da canlı yayındayıq hal-hazırda. Və bütün televiziyalardan da canlı yayına bağlanmağın telefonu 024-244-1199-da. Və pulsuzdur. Bunu ekranın sol aşağı küncündə görürsünüz. Pulsuzdur tamamilə. Və ekranın sağ aşağı küncündə gördüyünüz nömrə isə Medex Hospital-ın telefonudur. Hansı ki bizim əsas sponsorlarımızdandır. Medex Hospital bir çox, belə deyəlim, müsbət tərəfi ilə təqdimlənən bir müəssisədir. Burada Azərbaycanın peşəkar həkimləri fəaliyyət göstərir, tam rahat şərait yaradır. Medex Hospital barədə birazdan ətraflı danışacağıq, sizi bir virtual da olsa tanış etməyə çalışacağıq. Olur ki, diqqətli olasınız və indi qonağımızı artıq çağırıq, gəlsin, bərabər söhbətimizi davam etdirək. Nahid Abbasov, allergoloq, buyursun studiyaya. Hoş geldiniz doktor, hoş geldiniz. Çok sağ olun, siz necəsiniz? Güzel işler. Çok sağ olun, minnettarım. Anlamışsın. Öncə işler dəvətiniz için minnettarım bildirim. Çok sağ olun. Hele şey zahmet biz minnettarıq. Doktor, ne var, ne yok? İşler necədir? Çok sağ olun, minnettarım bildirim. Yaxşı düşür, siz necəsiniz? Biz əlayıq. Mən qeyd edirəm ki, sizinle bu ötən efirdən sonra bir çox sual var idi ünvanlanmışlar. Siz sadəcə olaraq biz imkan tapa bilmədi veriş ərzində, yəni vaxt imkan vermədi, onu cavablandıraq. Bütün sualları bu gün ünvanlayacağıq sizə və əgər izləməyənlər varsa da suallarına cavab ala biləcəklər bu gün. Yuxarı və aşağı tənəffüs yolları, ümumiyyətlə tənəffüs yollarının problemlərini danışacağıq. Bronxial asma və allergik xəstəliklər. Ümumiyyətlə belə problemlər əsasən dövrdən məsul olaraq özünü göstərməyə başlayır, fəsildən məsul olaraq özünü bildirməyə başlayır, yaşdan məsul olaraq bildirməyə başlayır, yoxsa xüsusi insan nəyəsə əməl etmədiyi ilə bu problem yaranmağa başlayır? Ümumiyyətcən, ilkin öncə qeyd edeyim ki, bronxial asma tənəffüs yolu, tənəffüs sistemi xəstəlikləri arasında ən geniş yayılmış xəstəliklərdən biridir. Azərbaycanda xüsusən geniş yayılıb. Təbii ki, mənası da çətinləşmiş tənəffüs deməkdir. Bronxial asma tənəffüs yolu xəstəlikləri içində dediyimiz kimi ən geniş yayılması ilə bərabər atopik və qeyri-atopik olmaqla iltihabi xarakter daşıyır. Burada mütləq iltihabi qeyd etmək lazımdır çünki rütubətli aylarda daha da kəskinləşir xəstəlik. Ona görə də təbii ki, orada ayırmaq lazımdır ki, xəstəliyin atopik gedişli, yəni allergik gedişli bronxial asma və ya qeyri-allergik bronxial asmadır. Anar bəy, sualınıza gəlim ki, Üzr istəyirəm.
Murad Bey. Murad, özür istəyirəm, Murad Bey. Murad Bey, xəstəlik kiçik yaşlarda təbii ki, özünü biruzə verir. Amanlar da yaxşı. Xəstəlik kiçik yaşlarda özünü başlayır biruzə verməyə. Bu diatezlə başlayır körpə uşaqlarda təbii ki. Və son dövrlər çox uşaqların əziyyət çəkdiyi problem. Çoxdur. Yəni bu qidamızla bağlıdır, ekoloji şəraitindən çox asılılığı var. Həddindən artıq səhv dərman qəbulundan asılıdır. Məsələn, siz ola bilsin praktikanızda və yaxud da belə bir statistik göstərici var mı ki, məsələn, 1960-cı ildə bu problemin əziyyət çəkənlərin sayı az idi, 2015-ci ildə bu problemin əziyyət çəkənlərin sayı kifayət qədər artıb. Belə bir nəticə var mı əldə? Bizdə çox təəssüf ki, hələ ki statistik bir məlumat yoxdur. Düzdür, son illər yetərincə bu sahədə daha çox çox işlər görülübdür. Yəni bizim xarici ölkələrlə bir əməkdaşlığımız da olur. Assosiasiyanın bir yerdə konfranslarda iştirak edirik. Azərbaycanda konkret olaraq hələ ki statistik məlumat yoxdur. Yəni bəlkə də var. Bəs məsələn belə deyək də praktikanızda düzləşirsinizmi? Getdikcə artır bu problem. Getdikcə təbii ki getdikcə xəstəlik daha çox özünü biruzə verməyə başlayır. Bir də burada bir məsələn qeyd edeyim ki, məsəl üçün digər ixtisaslarda, yəni bronxit adı ilə belə deyim, yəni xəstəyə məlum olmur. Çox gec başa düşür ki, bu allergik mənşəli bronxialın asmadır. Aha. Bu nədən qorunmalıdır? Bu hansı qidalardan çəkinməlidir ki, bu xəstəlik artmasın? Amma bəzən səhv müalicələr dediyim kimi xəstəliyi getdikcə artırır. Doktor, qaldığımız yerdə davam edəcəyik. Sözünüzü balla kəsirəm. Bizim sponsorlarımız vardı. Mən bir məlumat verəcəyim indi. Deməli, bizim sizinlə xəbəriniz olsun bir daha. Bizim əsas sponsorlarımız bilirsiniz, Medex Hospitaldır, Lor Hospitaldır və Suraxanı Tibbi Bərpa Mərkəzidir. Suraxanı Tibbi Bərpa Mərkəzi qədim suyun müasir möcüzəsidir. Burada təbii kürdü su vannaları mövcuddur və bir çox problemlərinizi gedib, xüsusilə də dəri problemlərinizi Suraxanı Tibbi Bərpa Mərkəzində tamamilə ardın qaldıra bilərsiniz. Buranın üstünlüyü nədir? Deməli, bir çox kürdü su ilə müalicə ilə məşğul olan yerlər var, amma fərq ondan ibarət ki, burada birbaşa olaraq kürdü su quyudan vurulur vannalara, heç yerdən gətirilmir və ən əsası, burada elə bir rahat şərait yaradılıb ki, siz yay, qış fərq etməz gedib, soyuqlamağı düşünmədən, digər problemləri düşünmədən müalicə ola biləcəksiniz. Ətraflı bir daha danışacağıq biz. Ünvan Əmircandır, Səttar Bəhuzadan 12. İndi yaşama gözəldir. Reklam olacaq, daha sonra qayıdacaq studiyaya reklamlar. Bax belə, artıq reklamlar bitdi, qayıtdıq studiyaya, yaşamaq gözəldir, davam edir. Mən bir daha dedim ki, bizim əsas sponsorlarımız Medex Hospitaldır, Lor Hospitaldır və Suraxanı Tibbi Bərpa Mərkəzidir. Medex Hospital Azərbaycanda xüsusi həm komfortlu şəraiti, həm peşəkar kollektivi, həm ümumi hər şeylə fərqlənən bir müəssisədir və Medex Hospitalda siz bir çox tibbi probleminizi tamamilə aradan qaldıra bilərsiniz. Buranın ünvanı belədir. Bakı 1188-ci məhəllə Xətai rayonu təbib Sabit Orucov 17C Ali Məhkəməyə yaxındır. Allah eləsin, yolunuz ümumiyyətlə ora düşməsin, amma əgər o tərəflər getmişsinizsə, yolunuz düşübsə və bilirsinizsə, yan yörəsində kimdən soruşsanız deyəcəkdir. Yolun kənarında böyük bir adı yazdır, Medex Hospital və əlaqə telefonu belədir. 488-7408, 488-7418, 488-7450. 51 və 52 mobil nömrə 051-970-35-35-dir və onu da qeyd edirək ki, siz yaşama gözəldir izləməklə həm də Medex Hospitalda, ümumiyyətlə eləcə də Lor Hospitalda və Suraxanı Tibbi Bərpa Mərkəzində olan kampaniyalar vardır, xəbərdar ola bilərsiniz. Burada müəyyən dövrlərdə məhz xaricdən məşhur həkimlər dəvət olunur və siz onların qəbuluna yazıla bilərsiniz. Keçirilən əməliyyatlar barəsində məlumatlı ola bilərsiniz. Neçə dəfə əməliyyatlar keçirilir, nə əməliyyatları keçirilir, hansı mütəxəssislər bura gəlirlər, kimlərə müraciət edə bilərsiniz. Otur ki, efirimizi ardıcıl və diqqətli izləyin, çünki sujetlər də, bu xəbərləri də sizə davamlı təqdim edəcəyik və xəbəriniz olacaq. Bizim bugünkü birinci qonağımız Nahid Abbasov, allergoloq. Və mövzumuz bronxial asmadır. Yuxarı və aşağı tənəfüs yollarının problemlərindən danışırıq, allergik xəstəliklərdən danışırıq. Əgər bunlarla üzləşmişsinizsə, zəng vurun və probleminiz var idi, həkimdən soruşun, mütəxəssisdən soruşun, qonşudan, tanışdan, bir işdən, bazarda işdən, xaladan soruşmayın və mütəxəssislər sizə yalnız doğru yolu göstərə bilərlər. İndi Şabrandan bizə zəng vurublar. Cavablandıracağıq, sonra davam edəcəyik. Alo. Kənan bəy. Salam. Olan Murad Məlisonun hanımcısı salamlıyorum. Çok sağ olun. Yatara Kenan Bey buyurun. Necəsiz? Sağ olun. Necəsiz? Ne tarafı? Çok sağ olun. Var olun sizin sesinizi eşitli daha yaxşı olur. Buyurun sualınız necədir?
Buyurun eşit. Yaşlıdır, çok sağ olun. Salamları var. Yani Şabran'a size çoklu salamlar. Çok sağ olun. Bizim de Şabran'a salamlarımız var. Şabran tərəfdarlarında dostlarım çoxdur və xüsusilə çox olmuşum orada. Doktorunuzla bağlı. Təbii ki, buyurun. Babanda allergiya əmələ gəlir. Yəni, yaşlı insandır. 85-89 yaşı var. Çox belə nəyiz gecə yata bilmir, narahatsızlıqdır. Mən narahat işləyir özüm. Bununla bağlı, istəyərim doktorunuz sizə bir az məsləhət deyirsə, biz onları yerini yetirəyim, göyüm əməliyyəti. Sualım olacaq Murad bəy. Buyurun. Əgər varsa buyurun. Gedirsən narahatçılığı var gecələr. Yəni boğulmanı nəzərdə tutursunuz, öskürəyi olur, təngi nəfəslik bu. Siz bunları mı nəzərdə tutursunuz? Olur, olur. Aha. Olur. Bir də özəm ürək yanmalar, o allergiyadan ürəkdə yanması da ola bilər. Belə bir şey. Yəni siz gecələr belə allergiya da nəfəs ala bilmir. Sonra problem üstə qalxır. Bələ baş gizərləmə. Siz kardiyologa müraciət eləmsiniz? Xeyr, heç kimə müraciət olmuyor. Sadəcə olaraq sizinlə əlaqə yaratır. Yəni, mən yaşına görə dedim ki, mütləq kardiyologunun həmişə belə xəstələrimiz olanda kardiyologunun bir yerdə məsləhətləşirik. Yəni, mütləq ən azından elektrokardiyoqrama çıxartmaq lazımdır ki, indi yaşlı insandır da, ürəyində görək narahatçılıq var, yoxsa yox. Yox, əgər bu bronxlarla birbaşa bağlıdırsa, yəni o tək boğulma bronxlarla hər, məsələn, boğulan xəstə bronxial nasmal deyil. Yəni, biz orada mütləq müayinələr eləmək lazımdır, rentgenoskopiya eləmək lazımdır. Əgər öskürək çox artıbsa, öskürəklərlə başlayırsa bu əlamətlər və ya asqırmalar, burundan seri ifrazının artması bunlarla baş verirsə bir yerdə və yaxud əsəbləşəndə, yəni nevroloji olaraq mütləq müayinədən sonra bir nəticəyə gəlmək olar ki, görək nə tiplidir, hansı əsaslar var, yəni bu nədən baş verirmi ki? Mən soruşmadım, görüm indi... Xəttədir mi Kenan bəy? Yox, artıq dəstəyəsiz. Siqaret yaşlı insandır. Mən soruşmaq istəyirəm, görəm o siqaret çəkir mi, yoxsa çəkmir mi? Gəlin, istənən halda çəkir və çəkmədiyi halda bilir. Təbii ki, xəstəliyi ağırlaşdırır. Siqaret, bəli, tütün, yəni xəstəliyi... Bir məna olaraq nəfəs yollardır. Bəli, bəli, mütləq, o təngi nəfəsliyə gətirib çıxardacaq. Amma dediyim kimi, kardiyologun məsləhəti ilə ən azından orada mütləq baxmaq olar. Rentgenoskopiyadan sonra nəticəyə gəlmək olar ki, bu bronx mənşəlidir, yəni ağciyər mənşəlidir. Doktor, əslində siqaret mövzusuna gəldiniz. İstəyərdim buna da bir münasibətinizi bildirəsiniz. Adətən kişilər belə, bir çoxları belə fikirləşir ki, siqaret yox, qəlyan çəkmək olar. Əgər belə problemləri varsa. Kənan bəy telefon xəttindədir. Bir onu cavablandıraq, sonra bu qəlyan məsələsini toxuna olarmı? Alo. Kənan bəy. Bəli. Siqaret çəkirsinizmi siz? Siqaret. Babası. Üzr istəyirəm, babanız. Xeyr. Çəkmir. Çəkmir, aha. Rentgenoskopiya olmuyub. Heç, yox. Evdə çəkən var amma siqaret. Bu daha pis təsir eləyir. Yəni, babanın yanında kim siqaret çəkir? Evdə birində çəkən mən. Hə. Var. Yəni, təbii ki, babanız pasiv siqaret çəkəndir də, siz aktivsiniz, o da pasiv siqaret çəkəndir. Bir də rütubətli, təbii ki, bu xəstəlik nə qədər müddətdir dediniz başlayıbdır? Avqust ayında. Avqust ayında. Yəni, üzü soyuqlara getdiyinə görə düzdür. Bu xəstəlik ən çox, yəni sentyabr-oktyabr ayından başlayır ən çox. Yəni, müşahidə elədiyimiz, müraciət edən xəstələr. Yəni, mart-april ayına qədər. Əsas 6 ay müddətində ən kəskinləşmə dönür. Amma üzr istəyirəm, bu məsələ vardır. Deməli, bu Şabran tərəf dəniz sahili yerdir. Rütubət də boldur orada. Bəli. Onu da nəzər almaq lazımdır. Qidalar da nəzər almaq lazımdır mütləq. Amma yenə deyirəm, instrumental müayinələrsiz heç nə demək olmur. Konkret müayinələr. Mütləq, mütləq. Rentgenoskopiya, elektrokardiyoqrama. Deməli, kimin yanına geçsinlər birinci növbədə? Birinci, ən birinci təbii ki, istəyir pulmonoloq olsun, istəyir allergoloq olsun, hansı birinə yaxınlaşsa, mütəxəssisə yaxınlaşsa, birinci, hər hansı biri ürəyin elektrokardiyoqramasını çıxartdıracaqdır. Mütləq lazımdır ki, kardioloq öz rəyini versin ki, yəni bu ürək mənşəli deyil. Yəni orada sinə nahiyyəsində ağırlığın olmağı, öskürəyin olmağı heç də o demək deyil ki, bu asma önü vəziyyətdə və ya asmatik gedişatdır. Ürək problemi yəni, də ola bilər. Təbii ki, orada ürək məsələlərində qeyd eləmək lazımdır ki, orada görək bu nə mənşəlidir, atopikdir və ya qeyratopikdir. Yaşına görə dəri sınaqları qoymaq olmaz. Yəni, tamışası dedi yaşını, çoxdur. Yəni, dəri sınaqlarının nəyə qarşı allergi olmağını 6 yaşından 60 yaşına qədər qoymaq olur. Amma qida panelini, qida allergiyasını yoxlamaq olar ki, görək hansı qidalara daha da həssasdır və
Allergen onun bədəninə daxil olur, hansı qidalardan. Hı. Bir de təbii ki, əgər otaq rütubət, mütləq rütubət olmamalıdır. Yəni yatdığı otaqda rütubət olmamalıdır. Rütubət qətiyyən. Mütləq, mütləq. Otağın pəncərələri mütəmadi olaraq dəyişilməlidir, günəşçilər çıxarılmalıdır. Yastığı dəyişmək lazımdır, yəni quş tüküdür, onun özü də allergiyanı artırır. Aha. Dediyim kimi. Aha. Ve bayaq sonra deyən məsələ, sulu qəlyan, nargilə deyirlər, sulu qəlyan deyirlər. Ümumiyyətlə, cəmaat arasında deyirlər ki, bu sulu qəlyan çəkdim, sinəmə açdı. Xeyr, o yanlış məlumatdır. O psixoloji olaraq hər bir kəsin beyninə batır ki, yəni mən sulu qəlyan çəksəm, bu nikotin deyil, bu sigaret tüsü deyil, yanlış məlumatdır. Mən ondan razı deyiləm, yəni həmkarlarım da məndən razı olurlar ki, yəni o yox, o düzgün deyil. Yeri gəlmişkən sulu qəlyanla bağlı Azərbaycanda hal-hazırdır. Yəni sulu qəlyan məsələsi üzərində müzakirə aparılan məsələdir ki, getdikcə bu çayxanalarda, çay evlərində bunun sayı artmaqdadır və məsələn bura gəldi çıxdı infeksiyon məsələsindən toxunmaq istəyirəm ki, bir nəfərin istifadə etdiyi bir şey deyil, eyni anda başlıq dəyişilsə də bir neçə nəfərin istifadə etdiyi bir şeydir. Və bu da yoluxucu xəstəliklərin mənbəyidir. Yayılma məsələsində böyük rol oynayan bir şeydir. Aman çox istifadə edirəm. Ümumiyyətlə çalışın istifadə edəməyin. Yəni əgər bu sizin sağlamınızda heç bir xeyri yoxdursa, təbii ki, yəni həkim deyir yoxdur. Yəni heç bir xeyri olmayacaq ziyanından əlavə. Lənkərandan bizə zəng vurublar. Daha bir belə deyək də, dəniz kənarı bölgəmiz. Alo. Alo. Salam. Hər vaxtınız xeyirli olsun. Zəhmət olmasa televizorun səsini alın. Qonağınızı da salam deyirəm. Çox sağ olun. Əleyküm əsalam. Probleminiz necədir, Hikmət bəy? Bizdə, üzr istəyirəm sualıma görə, uşaq 1 yaşından qız uşağı idi. Onun da ağciyərində problem olduğuna görə, bu rəngkəri hakimlərində burunda artıq diaqnozu qoydular. Aha. 2 yaşına kimi rəngkanda müalicə getdi. Uşaq yatanda ürək tərəfi qalxıb düşür təsinə az ciyər tərəfində. Aha. Əks müalicə ilə uşağın ciyərində çirk yığıldı. Aha. Qonşu bir də səpkidə alacaya başladı onun dərsində. Aha. Qonşu ölkələrin birində həkim müalicəsində oldu uşaq. Aha. Yəni səpki qutardı, sinəsində də həmin azadı qalxma düşmə oldu. Yəni doktor bilər. Yəni uşaq azadı 3 yaşında da bir danışma problemi var onda. Yəni həmin müalicələrdən ola bilər, həmin xəstəlikdən ola bilər. Onu bilmək istəyirdiniz. Danışmaq, heç danışmır ümumiyyətlə, yoxsa nəsə danışır, sadəcə olaraq bu sizi qane eləmir, ümumiyyətlə danışmır. İndi müalicələrdən sonra ata, ana, işitmə qabiliyyətini yoxladı. Yəni, məsul var. Yəni, təzə başlayıb ata sözünün, ana sözünün indi başlayıb. Yəni, bir özü qorxur, yəni xəstəlik gedə bilər uşaqda. Yəni, müalicələrdən sonra dayanacaq, onu biz bilməkdir. Mən sizə çox üzr istəyirəm, bir neçə məlumat öyrənmək istəyirəm. Yəni, bu müalicələrdən sonra sizin uşaqda, belə deyək də, qeyri, belə deyək, digər uşaqlarına fərqlənən məsələ danışmasıdırmı? Yoxsa, ümumiyyətlə, çəkisində, boyunda, ümumiyyətlə, yəni, ciddi uşağın belə, var mı? Başqa? Ciddi, məsələn, geridə, normada digər uşaqlardan, eyni yaşlı olan digər uşaqlardan geridə qalma, nəsə belə bir problemlər var mı? Yoxsa təkcə olaraq danışmağındadır bu qüsur? Həm danışmasında, həm əks müalicədən sonra, yəni 2 yaşına qədər bu var idi. Yəni artımında var idi. Yəni yaşına görə təkir göstərmirdi. Yəni yavaşca təkir düzəlib, yəni təkir də düzəlib. Sinəsində də azca yatanda var. Yəni yatanda qalxır sinəsi biraz. Nəfəs problemində biraz göstərdi. Yəni, bizim məni yəsən reyləyəm, onun gələcəkdə bu fəsadlar göstərilə bilər, ya danışığında nəsə bir problem ola bilər, o doktorunuza. Doktor, sualınız var? Buyurun. Dediniz ki, sinəsində qalxıb yenmələr olur da, yəni siz görürsünüz ki, nəfəs alma, nəfəs vermədə çətinlik olur. Bəli, bəli. Bu zaman xışıltılar, yəni bir fit verici xışıltılar eşidirsiniz? Bəli, bəli, xışıltılar var, bir burnunda çirk itiraz olunur da. Yəni, burun ətin deyilən termini, yəni həkim sizə demişdi, yoxsa qonşu ölkələrində? Lənkəranda o diaqnozu qoymuşlar bizə doktor, yəni burunda artıq etibar. Yəni qonşu ölkələrində aparatlardan keçdi, o olmadı. Dedilər ki, burunda heç nə yoxdur, ciyərində görsənimdir. Çirk var. Çirk var?
Bəli, biraz sirk var, ləkə görsənirdi sol tərəfimiz. Sizdə bir də bir sualım var. Sizdə irsi meyillilik var ümumiyyətcə, asmiya, rinitə? Xeyr, ondan qabaq bir dənə oğlan uşağı var, yanında belə bir şey yoxdur. Məsələn, ailənizdə, atanızda, sizdən əvvəlki nəsildə kimsə belə bir asmadan əziyyət çəkən və yaxud da rinit falan olan adam var mı? Xeyr. Yoxdur, aha. Əlavə sualınız var mı? Uşaq ana südü almışdı. Xeyr, ana südü alınmıyor. Yaxşı, diqqətlə qulaq asın, cavablandıracaq. Çox sağ olun, zənginiz üçün. Çox sağ olun. Çox ümid edirəm ki, hər hansı bir ümid verici bir nəticə ilə həkimimizin ağzından çıxar, amma istənilən halda bilmirəm, indi bilmirəm kim yoxlayıb, bilmirəm niyə belə diaqnoz qoyublar, bilmirəm uşağı niyə belə əziyyət çəkir. Allah sizə kömək olsun. Sizin, çünki övlad elə bir şeydir ki, yəni bir tükü tərpəndə adamın canın yas gedir də, adamın özünə heç nəyisə olanda o qədər ciddiyinə varmır. Allah qorusun balansı. Otur. Yəni profilə görə mütəxəssisə müraciət eləmək daha düzgün olardı. Yəni səhv müalicələr, səhv diaqnozlar da. Yəni mən həmişə niyə görə vurğuluyuram ki, instrumental müayinələr olunmalıdır ki, təbii ki bu uşaqdır. Həddindən çox indi nitqinə söylədi valideyn. Yəni onda belə nöqsanlar qala bilər ki, hormonal dərmanların uzun müddətli qəbulu, yəni yanlışdır qəbulu, belə deyim. Xəstəlikdə təbii ki, belə üstü bəzi ən birinci təsir göstərəcəkdir. Yəni hormonal disbalansda narahatçılıqlar törədəcəkdir. Yəni orqanizm. O da uşaqdır. İndi ümumiyyətlə 2 yaşında uşaqlarda lap kiçik yaşlarda bronxial asma diaqnozu qoymaq o düzgün deyil. Yəni heyrə bir termin yoxdur çünki. Məsələn, deyək ki, ciyərlərində, yəni, bronxlarında bu problem varsa, buna nə ad qoymaq lazımdır? Yəni bu asma önü vəziyyətdir. Asma önü vəziyyətdir. Biz əgər o allergikdirsə, təbii ki, qanında ən azından bir immunoqlobulin yeni yoxlamaq lazım idi ki, bir nəticəyə baxaq görək rəqəm nə qədərdir. Bu asma önü vəziyyətdən asmaya gedən yol təbii ki, statuslarla. Yəni xəstə statusa düşmür, amma sinəsində bir ağırlıq var, öskürəklər olur mütəmadi olaraq. Sinəsi daxil eməyə məsələsi. Emfizemadır. Ağciyərlər normal havanı alır, amma verə bilmir. Onun üçün sinə qalxıb yenir. Yəni, mən belə anladım. Burada burun əti. Yəni burun əti də təbii ki, orada bizim nəfəs almanı, nəfəs verməni çətinləşdirir. Burada deyir, nəsə burun ətini sonradan təsdiqləməyiblər. Əvəzində nə var dedi? Deyəsən, yəni orada bizim ən çox rast gəldiyimiz allergiklə uşaqlarda, böyüklərdə olsun, poliplərə daha çox rast gəldik. Poli. Təbii ki, lor həkimi ilə orada mütləq mütəmadi olaraq əgər lazımdırsa burada iştirak etməlidir, hə? Mütləq. Mütləq lorun da öz baxışı olmalıdır ki, orada baxaq görək, orada polipdirmi, yoxsa digər məsələlər varmı? Ola bilər ki, burada paralel geçir. Paralel gedə bilər. Yəni, burada allergik rinit də ola bilər, vazomotor rinit də. Yəni, il boyu davam edən rinit də ola bilər. Yəni, fəsili olaraq da, əgər uşaqda fəsili olaraq narahatçılıqlar baş verirsə, mən orada diqqət elədi, sizə sual verdim ana südünə görə. Çünki ana südü doğrudan da əvəz edilməzdir. İmmun sistemi çox möhkəm olur həmən uşaqlarda. Uşaq, ana südü almayan uşaqlarda təbii ki, immun sistemi. Allergiya özü immunoloji xəstəliklər siyasına aiddir. Ona görə mən sual verdim xəstəliyə. İndi bilirsiniz, valideyndir, atadır. Yəni, fikri-zikri uşaqda qalıb. Təbii ki. Hər kəs kimi, hər birimiz kimi. Yəni, bu deyir ki, məsələn, nitqində bu qüsur üzrə çıxır ki, 3 yaşında uşaq, yəni ata-ana deməli də öldü, əməli başı danışmalıdır. Amma doktor, bu müalicələr ona səbəb olabilir. Bir mənalı olaraq, allergiya, nitqə o dərəcədə əgər düzgün mütəxəssis yanında allergiyası müalicə olunursa, bronxlar müalicə olunursa, nitq məsələsi nevroloji problemdir. Bu yəni, bunu onunla əlaqələndirməsinlər. Əgər nevropatolog... Logoped də lazımdır mı? Logopedlə bir... Yaxşı olar. Yəni, nevroloqa müraciət eləməlidir həm də. Mütləq. Yəni, nitq məsələsinə görə deyirəm, mütləq nevropatologa müraciət eləmək lazımdır ki, o da öz rəyini bildirsin. Amma konkret olaraq, istər bronxialını asmada, istəyir rinitdə, əgər mütəxəssis yanında hormonlardan çox az miqdarda istifadə eləmək şərtindən, onun nitqində heç bir qüsur yarada bilməz. Yəni, bu hormon müalicəsi, əgər az miqdarda istifadə olunsa, bu nitqində qüsura gətirib çıxamayır. Amma nevroloji, hər hansı bir, məsələn, uşaq günlərlə həkimə oradan ora və bu bunda nevroloji problem yarada bilər, bu nitqində qüsur yarada bilər. Amma mütləq mütəxəssisə müraciət edin. Bir nevroloqa müraciət edin. Dəqiqləşsin. Dediyim kimi, o dəri sınaqlarını 6 yaşına qədər qoymaq olmur, dəri toxuması inkişaf eləmir, amma 60 yaşından da sonra dəri toxuması qocaldığına görə onda da 6-dan 60-a qədər qoymaq olur. İndi bayaq da qeyd elədiniz, Lənkəran zonası da rütubətli zona olduğu üçün mütləq orada da diqqət yetirmək lazımdır. Dediyim kimi, bir də müayinələrini mütləq elətdirmək lazımdır. Mən buradan bayaq elə həkim ana südü məsələsini toxunub, bunu valideynlərə səslənirəm.
ne bileyim doğum evinin həkimlərinə səslənirəm. Aman da imkan olduğu qədər uşaqları ana südündən ayrı bu süni qidalara yönləndirməyin və nə qədər də hər hansı bir qida, hər hansı bir firməyə məxsus olsa, harda istehsal olunsa, onun da üzərində vitaminlərin sayı sıralansa, hardasa təsdiq olunsa da ana südünün yerini əvəz edə bilməz. Bu bir. İkincisi də heç kim mənə həmin qidaların tərkibində bunların olduğunu inandıra bilməz bu ki. Bir mənam olaraq. Yəni çalışın bu məsələyə xüsus diqqət edin. Həkim də vurğuladı ki, burada ana südü başlıca faktorlardan biridir. Əvəz olunmazdı. Hətta o yeməklərin üzərində də yazılır ki, ana südü əvəz olunmaz qidadır, amma əgər ehtiyacınız varsa artıq həmin firmalardan istifadə edirsiniz. Bir də doktor, son dövrlər uşaqlarda çox rast gəldiyimiz, elə böyüklərdə də bu olur. Dəri üzərində tutan hansısa bir çimdikdən sonra belə deyək, hansısa bir təsirdən ya da nə isə bir ithalətin cızmasından belə deyim, dərinin köpməsini görürük, şişkinliklər yaranır. Bu da mı allergiyanın belə deyək əlamətidir, yoxsa bu nevroloji bir problemdir? Xeyr, düzdür. Bu neurodermitlər, residivli övrələrin bəzilərinə rast gəldik ki, bu sinir mənşəlidir, nevroloji problemlərlə bağlılığıdır. Yəni məndə də elə pasientlər olur ki, nevropatoloqla bir yerdə müalicəni aparırıq. Mütləq onun da baxışı lazımdır. Amma bəzi xəstələrdə əl toxunanda, siz qeyd elədiyiniz kimi, barmaqla əzəndə dərini, orada müəyyən şişkinlik əmələ gəlir. Düzdür, bu da. Amma o bir şey qeyd edeyim ki, bu xəstələrdə, bu günlərdə mənim bir xəstəm oldu, yəni Gəncə şəhərindən. İnstrumental müayinələrdə analizlər normativ yəni çıxmışdı. Bu o demək deyil ki, bu da allergik mənşəli övrə idi. Amma endogen mənşəli idi. Yəni bu xəstələrin ən çox reaksiyaları siqaret tüstüsünə, spesifik iylərə, bir də sinir sisteminin belə deyim də pozulmasına, nevroloji problemlərlə bağlılığı çox olur. Bu da allergik xəstəlikdir. Yəni dermoqrafizm deyirik biz ona. Çox nadir adamlarda bu rast gəlir. Bu müalicə olunur mu? Bəli. Müalicə olunur. Bəli. Konkret olaraq bəli, müalicə olunur. Ümumiyyətlə bayaq tamaşaçı zəng eləmişdi. Bir şey yadımdan çıxmışdı. Uşaqlarda allergik xəstəliklərdə, yəni bu respiratorda, tənəffüs sistemindədirsə, mütləq paralel olaraq dəridə, ya atopik dermatidə, ya rinitə, yəni paralel gedir bu xəstəliklər. Bronxial astma da böyüklərdən çox rast gəlirik. Mütləq əgər bu atopik, yəni allergik mənşəlidirsə, mütləq birinci simptomlar özünü yəni asqırma ilə burun tutulmaları, iyi bilmə qoxusunun belə deyim, ölməsi bununla bir uzə verir və xəstə 24 saat, 48 saatın içində kəskin tənəffüs çatışmamazlığına kimi, yəni gətirib çıxarda bilər. Bioloji aktiv maddələrə qədər, bioloji aktiv maddələr də daxil olmaqla onun üçün gecələr, yəni axşama doğru bir də səhərə yaxın xəstəlik daha da kəskinləşir. Xırdalan tərəfdən, Abşirondan səhəm ruhlar bizə, kimdən sıxanım telefon xəttindədir? Alo. Salam, mələkim, doktor. Salam. Mənim doktora sualım var. Zəhmət olmasa Çimnaz xanım, xahiş edirəm sizdən. Bu televizorun səsini tamamilə alın. Xodun aldım. Siz məni buradan telefondan eşidəcəksiniz. Evdə qohum qonşu kimsə varsa qulaq asmaq istəyirsə, sonra danışın da, olar mı? Yox, özüm danış, özə qulaq assan kifayətdir. Buyurun. Mən doktora sual vermək istəyirəm. Buyurun təbii. Canlı efirdə salasınız. Ciyər xəstəliyi keçirmişəm, yəni yüngül. Ağciyər xəstəliyi keçirmişəm, yüngül. Malicə olmuşum, tamamilə heç bir ocaq filan qalmayıbsa, dəfələrlə rengi filan da olmuşam. Aslında bu soyuq aylar düşəndə, ən azıcısa krip olanda boğulmalar, öskürmə, xırıltı, sinə də xırıltı, dəfələrlə rengi olmuşam. Uzidən keçmişəm, heç bir qaraciyər, ağciyərdə bir problemlər yoxdur. Ancaq xırıltı elə gəlir ki, elə bilirsən ki, ağciyərim tamam bərbat haldadır. Əksinə, məndə ağciyərdə heç bir ləkə falan qalmayır. O xəstəyə tutulan devirdən sonra, deməli, 87-dən bu yana 7 evlət dünyaya gətirmişəm, hamısı sağlam. Ancaq ki, boğuluram. Əsəbləşirəm, boğuluram. Belə krip olanda çox ağır keçir. Əvvəllər parjon və yaxud da süt, inək süt, təbii inək sütü qəbul edirdim səhər səraz qarına. Bunlar müəyyən prosesləri ötürüb gedirdi. Bir də ki, o öskürürəm, öskürürəm, xırıltılı səsinə. Kürəyimə, əzələlərə də demək var ki, yumruqladandan sonra doktor,
Harda semende düz ve bir katı belgam gelir, paslı. Pas iyi verir. Ondan sonra bu pirosuf menden keçip gelir. İndi grip olmuşam, 3-4 gündür dalbadala həmin eylə öksürəm, ancaq heç bir belgam falan gəlmir. Nədə həkimə getməyə də darcı, iğnədən dərmandan da yorurlar. Yaşınız nə qədərdir qeyd elədiniz? 55 yaş var. Çəkiniz nə qədərdir? Çəkiniz nə qədərdir, Çimnaz xanım? Bəli. Çəkiniz, çəki, kilo. Çəkin, doktor, çoxalmışam. Əvvəl o xəstəliyə tutulan vaxtı demək olardı ki, 45-50 kilo olardım, indi 92 kilo. Haa. Oho. Ha, 92 kiloyam. Çıxıram, mən haviyyə adamlara bax ki, deyilər, həmin hava sənə yaxşı təsir edir. Ancaq mən çıxıram haviyyə boğuluram, fiziki işlərin öpürü də ölürəm. Bayımı fiziki işlərlə məşğul olmuş adamam. İndinin içində də fiziki işlər yenə gedib eləyirəm, ancaq gəlirəm təngən əfəs olulam, xırıntı tutur sənəmi. Ha, bax, bu bəlğəm boşanmır. Fiziki iş dediyinizdə konkret olaraq peşəniz var. Niyə görə mən soruşuram? Yəni peşə xəstəliyi ilə də ola bilər ki, bu xəstəliyi yaratsın. Konkret peşəniz nədir? Necə? Peşəniz var mı fiziki iş deyərkən, yoxsa ev işləri nəzərdə tutursunuz? Peşəm heç nə, evdə xanımam, doktor. Xəstəliyi bir sualım da verim. Dediniz neçə ildir beləsiniz, narahatsız bronxlarınız? Bəli, bəli, doktor. Elə gəlin, yəni dönə bilir, qızdıran biraz nəfəsim genişlənir. Çimnaz xanım, neçə ildir narahatsız? İyi çoxdandır, doktor. Çoxdandır. Məsələn, İndi hal-hazırda, bax bu dəqiqədə elə axşamlar skoru çağırırlar, gəlirlər, iğnə dərman sağ olsunlar, yardım edirlər. Tərirəm, bədənim yumuşalır. Çıxıram haviyə, yenə elə onlar. Konkret cavab ala bilmədik. Çox həkim, çoxdandır. Yox, narahatçılıq yox. Demək olar bir 15 ildir, 11 ildir. Çox sağ olun. Bəli, təşəkkür edirəm. Çox sağ olun, Çimnaz xanım. Doktor, sualın cavabını keçməzdən əvvəl mən çox xahiş edirəm. Zəng vurular insanlar və xəstəlik tarixçənizi danışmayın, diaqnozunuzu dəqiq deyin, sizi nə narahat eləyir. Mən getdim, o gəldi, bu onu dedi, sonradan oturdu, fikirləşir, bir dənə zəng eləyə sor. Sualınızı konkretləşdirin danışanda və diaqnozunuzu mütləq deyin, nə zamandan da əziyyət çəkirsiniz, yaşınızı mütləq deyin, çəkinizi deyin. Doktor. Birazdan reklam pasitəmiz var, mən çox üzr istəyirəm. Olar mı bu reklamdan sonra cavablandıraq? İnşallah. Olar. Olar. Vaxtımız var mı? Var, var. Var, bir. Sonu xanım, xanım qeyd elədi, yəni hər gün təcili tibbi yardım gəlib, yəni yardım eləməyi bu xəstəliyin gedişatını, yəni remissiyanı uzatmır. O simptomatik müalicə alır. Özü də dedi ki, mən həkimə getməkdən bezmişəm. Belə deyək də, haqqısabın üstünü örtür ki, bir balca narahatçılıq. Bəli, bəli, simptomatik müalicə alır. Bu da onu yəqin ki, 3 gün, 5 gün saxlayır. Dediyim kimi, qış aylarında əgər qrip deyir, indi mən soruşa bilmədim ki, görüm, bu qrip deyir, yəni çox adam allergik riniti qriplə dəyişik salırlar. Yəni il boyu sən mütəmadə olaraq ayda bir dəfə, iki dəfə daha da çox burundan seli ifrazı artırsa, astırmalar varsa, bu allergik rinitin simptomlarıdır. Mütləq həmən vaxtı xəstəliyə. Bir də bu xəstəliyi yaxşı olar ki, xəstəlik yəni tutmalardan öncə həkimə müraciət eləsinlər. Çox təəssüf olsun ki, bizə müraciət edən xəstələrin əksəriyyəti demək olar ki, astmatik gedişat vaxtı gəlirlər. Yəni astmatik önü bir xəstə çox yaxşı müalicə olanda o astma önü vəziyyət olur da. O payız aylarında təbii ki, gəlib öz müalicəsini götürür və qış aylarında rütubətin daha çox artdığı bir vaxtda, yəni kəskin tənəffüs çatışmamazlığına gətirib çıxartmır. Hə. Xanımın ağciyərindən bronxlarının təbii ki, dedi mənim ağciyərim sağalıbdır. Bu tamam başqadır. Bronxlarda konkret olaraq şikayətlərinə mən belə başa düşdüm ki, konkret olaraq allergik bronxiti var. Belə deyim. Atopik traxiya bronxiti var. Demək olar bronxial astmadır. Yəni birbaşa olaraq buna yönəlik bir müalicə etməlidir. Mütləq, mütləq. Çəki problemini necə həll etmək olar? Çəki təbii ki, çoxdur. İndi mən bilmədim ki, görüm hormonal dərmanlardan əvvəllər təbii ki, simptomatik müalicədə mütləq ona hormonal dərmanlar vurulur. O da çəki balansını artırır. Yetici artacaq mı? Təbii ki, artacaqdır. Amma xanım qeyd edir, iynədən bezmişəm. Bax, mən Abşeronda yaşayırlar. Duz gölü yaxındır ora. Məsələn, Masazır tərəfi, yedin hələ duz gölü oradadır. Duz gölündə yoddudur, o hava daha yaxşı kömək eləyəcəkdir ona. İndi reklam fasiləmiz var. Yaşaman gözəl də bir azdan davam eləyəcək. Reklam fasiləmizə ayrılacaq, qaydacaq və studiyada bronxial asma və allergik xəstəliklər mövzusu davam eləyəcək. Reklamlar. İzləyək. Yeri gəlmişkən, fevralın 14-ü region line-ı mütləq izləyin, çünki burada ümumiyyətlə televiziya məsələlərlə bağlı bir çox belə deyirdi, mövzu müzakirə olundu və dəyərli mütəxəssislər buradaydı. Qulu müəllimindən buradan salamlayıram,
Eylin zamanında bizim radio şurasında Zülqafar Cəbiyevi də qonaq idi və maraqlı bir müzakirə keçdi. Və onu da qeyd edeyim ki, məhz bu xüsusilə də Azərbaycanda televiziyanın fəaliyyətinə həsr olunub və burada bir çox əmkarımızla bərabər iştirak edirdi. Baxmaq istəsəz, diqqətinizdə olsun. Maraqlı mövzular olacaq. Bu arada sponsorlarımız Lor Hospital, Medix Hospital və Suraxanı Tibbi Bərpa Mərkəzidir. Bugün efirimizdə daim olaraq Medix Hospitalın əlaqə nömrələrini görürsünüz. Adətən tamaşaçılarımız zəng vurub bizim prodüserlərimizdən soruşur sponsorlarımızın nömrəsini. Davamlı olaraq efirimizi izləsiniz, görəcəksiniz. Bax, bugün bütün gün ərzində, bütün efir boyu Medix Hospitalın nömrələri ekranda olacaq və görə biləcəksiniz. Şifahi olaraq da tez-tez səsləndiririk. 024-244-1199 isə canlı efirimizin nömrəsidir. Və Lor Hospital barəsində istəyirik sizə məlumat verək. Ən yüksək VIP xidmətinin zəmanətini verən Lor Hospital, yəni qulaq, burun, boğaz klinikasında ən müasir standartlara cavab verən geniş profilli poliklinika şöbəsi, səs mərkəzi, eşitmə mərkəzi, yuxu laboratoriyası, rentgen, kompüter tomografiya, logoped, kardiologiya, endokrinologiya, qulaq, burun, boğaz, baş, boyun, plastik, estetik, rekonstruktiv, cərrahiyyə şöbələri fəaliyyət göstərir. Tibbi personal haqqında bilmək istəsəz, müayinə və müalicələr Türkiyədən dəvət olunmuş həkimlər, Gürcüstandan, Almaniyadan dəvət olunmuş həkimlər tərəfindən, eyni zamanda Türkiyədə təhsil almış yerli uzman həkimlər tərəfindən aparılır və tam əminliklə müraciət eləyə bilərsiniz. Stasionar bölümündə isə bütün növ qulaq, burun, boğaz problemləri açıq endoskopik və mikroskopik üsulla əməliyyat olunur. Əgər bu cür problemləriniz varsa, Lor Hospitala buyura bilərsiniz. Nömrələri 012-564-53-33, 050-242-20-70-dir. Ünvan isə Bakı şəhəri Əhməd Rəcəbli küçəsi 19K. Və koxlear implant barəsində məlumat vermək istəyirəm sizə. Övladlarınız ya da ki, hansısa bir yaxınınız eşitmə problemi yaşayırsa, burada Bera testi var. Lor Hospitalda Bera testindən keçə bilərlər və bunun nəticəsində müəyyən olunacaq ki, həmin insanlar eşidə biləcək, gələcəkdə ya eşitməyəcək. Buna görə də koxlear implant... Və eşitmə dərəcəsi hansı səviyyədədir? Bəli. Koxlear implant təyin oluna bilərmi həmin insana? Əgər oluna bilərsə, bir əməliyyat keçəcək, uğurlu nəticəsi olacaq ki, həmin insanlar artıq eşitməyə başlayacaq. Xüsusən qəzalardan sonra da bir çox insanlar belə problem yaşayır ki, eşitməsini itirir. Məhz Lor Hospital sizə bu şansı verir ki, eşitmənizi yenidən bərpa eləyəsiniz. Bax belə, Lor Hospital var da bu qədər. İndi bir izləyicimizin sualını mən səsləndirmək istəyirəm. Deyir, salam, 10 yaşı var uşağın. Mantı sınaqlarında 15 mili qızarılıq və şişkinlik oldu. Rentgen cavabında ağciyərin limfa düyünləri böyümüşdü. Müalicə aldıq, ciyəri düzəldi. Ancaq mantı yenə elə çıxdı, vərəm sayılır mı bu? Öskürmə, qızdırma yoxdur, gecələr kürək nahiyyəsi təlliyirdi. O, düzün deyim, mənim sahəm olmadığı üçün təbii ki, profil yenə də pulmonoloqların sahəsi. Mütləq pulmonoloqların sahəsidir. Mütləq öz həkimlərinə müraciət eləsinlər. Pulmonoloqa müraciət etmək lazımdır. Mən buradan səslənirəm, deməli, yaşama gözəldir, növbəti buraxılışlarında bu sayın mütəxəssislər də burada dəvət olunacaq. Əgər diqqətlə izləsəniz, biz davamlı həmin doktorları, pulmonoloqları studiyamıza dəvət edirik və ətraflı məlumat veririk tamaşaçılarımıza. Elə bu yaxından da bir doktorumuz studiyada idi və geniş danışmışdı bu mövzunu. Ağciyər problemlərinə toxunmuşduq. Yenə də efirimizi davamlı izləyin, yenə də həmin belə deyək, mütəxəssislərimiz gələcəklər. Onların məsləhətlərini işitə bilərsiniz. Bax belə, indi Türkan xanım telefon xəttindədir. Daha bir zəngimiz var. Alo. Evet, salam, buyurun xanım, eşidək sizi. Sizə salamlayıram, həkiminizdə. Çox sağ olun. Buyurun, buyurun. Mən həkimə bir sualım olardı. Buyurun. Mən belə vaxtlarda, bu, yəni yazın gəlişində nə deyək ki, mən həmişə bir boğazımda qıcıqlanmalar olur həddindən artıq. Bir də əsəbləşəndə tənci nəfəs oluram, yəni fikrimi çatdıra bilmirəm də tənci nəfəs oluram, ifadə edə bilmirəm sözlərimi. Ondan bağlı. Türkan xanım, neçə yaşınız var? Mənim 26. Ailəsiz, subaysız? Ailəli, bir evladım var. Allah saxlasın. Uşaqlıqdan bu xəstəlikdən əziyyət çəkirsiniz, yoxsa son illər inkişaf edib? Doktor, yəni belə deyim ki, əməliyyat olunandan sonra. Əməliyyat, neçə ildir bu? 5 ildir. Başqa sualınız var mı, doktor? Yaz, qış aylarında narahatçılığınız olmadı? Ən çox, yəni çiçəklənmə başlayan vaxtına təsadüf edir bu problemlər? Qış aylarında da deyim ki, havalar mülayim keçəndə olur ən çox. Yəni, isti olanda olur. Yəni, tünd hava olanda olmur. Bronxlarınızda narahatçılıq yoxdur? Yox, yoxdur elə bir şeyim. İrsdə meyillilik var allergiyaya? Yeməyə qarşı, toza qarşı olur. Yox, irsinizdə? İrsinizdə yox, yoxdur. Yoxdur.
Lava salonunuz var mı? Xeyr. Sağ olun aydın xanım, sualınıza görə. Minnətdarıq. Buyurun. Mən belə başa düşdüm ki, xanımda konkret olaraq allergik rinit var. Və bura mütləq qeyd edəm, bunu da qeyd eləməliyəm ki, palinozla yanaşı gedir. Yəni çiçəklənmə dövründə tozlanma. Aha. Xanım yəqin ki, qulaq asır bizə. Küləkli havada hı-hı, daha da xəstəlik kəskinləşir. Yəni tozlanma gedir. Fərqi yoxdur, siz mənzil daxilindəsiniz, yoxsa mənzil xaricindəsiniz. Aha. Mütləq bu gələcəkdə bronxlarda bu kimi fəsadlara gətirib çıxardacaq. Yəni tənginəfəsliyiniz artacaq. Bayaq da qeyd elədik, diqqətlə qulaq asdınızsa. Nevroloji problemlərdə də, yəni əsəbləşəndə selikli qişada başlayır bronxlarda spazm yaranmağa. Bu da təbii ki, tənginəfəsliyə nəfəsin çətin alıb verməyinə gətirib çıxardır. Mütləq ən birinci vacib işlərdən biri dəridə allergik sınaqlar, yəni prick test qoydurmaq lazımdır ki, görək allergiyanız nəyə qarşıdır. Birinci buradan başlamaq lazımdır. Allergik rinit var, yəni boğazınızda qaşınmalar da təbii ki, traxeit, bronxit belə yəni gedir xəstəlik. Bronxiyanın asmaya qədər gedib çıxardır. Hələ ki, digər rentgen müayinələr sizdə effekt verməyəcəkdir. Yəni nəticələri, amma mütləq birinci növbədə allergik dəri sınaqlarından başlamaq lazımdır. Yəni müraciət eləsəz köməkdarlığımı göstərə bilərəm. Mən qeyd edirəm ki, bizim Nahid Abbas və allergoloqumuzun əlaqə telefonunu əldə etmək istəyirsinizsə 244-11-99 zəng edib ətraflı məlumat əldə edə bilərsiniz bizim prodüserlərimizdən 024-244-11-99 və indi bir məsələ nəsə deyəcəm. Deməli, Medex hospitallarda danışırıq, məlumat veririk, virtual set danış edirik, amma bir məsələ var ki, Medex də yer fəaliyyət göstərən mütəxəssislərlə istəyirik sizi bir tanış eləyək. İndi Rəhimə Atəş sizə xüsusilə də iflicdən əziyyət çəkən insanlar, yaxınlarınızda bu problem varsa, fizioterapiyaya ehtiyac olanlar, elektroterapiyaya ehtiyac olanlar diqqətli olun. Rəhimə Atəş məsləhətlərini verəcək və maraqlı məlumatları mütləq izləyirsiniz. Sonra yenidən qayıdacağıq studiyaya və burada bu allergik xəstəliklər bronxial asma mövzumuz davam edəcək. Baxaq. Yunan dilində tərcümədə fizioterapiya təbiətin gücü ilə müalicəsini bildirir. Nə zaman təyin edilir? Sahələri hansılardır? Nə qədər effektlidir? Bu sualları Medex Hospitalda çalışan təcrübəli həkim Rəhimə Atəş cavablandırdı. Fizioterapiya və reabilitasiya haqqında bugün danışmaq istəyirəm. Fizioterapiya Azərbaycanda fizioterapiya olaraq qeyd olunur, amma dünyada fizioterapiya və reabilitasiya bərabər qeyd olunur. Fizioterapiyada bir çox sahələri var fizioterapiyanın. İlk reabilitasiya gəlir təbii ki, onun yanında elektroterapiya və başqa bir neçə sahələri. Elektroterapiya dediyimiz zaman göstərişlər və əks göstərişdən ilk başda demək istəyirəm. Elektroterapiya, yəni tibb avadanlıqlarla müalicə deməkdir. Elektroterapiyada əsasən göstəriş olaraq bütün xəstəliklərdə hər aparatdan istifadə edilməz. Bizdə aparatura olaraq son zamanlarda xaricdə, yəni Avropada ən çox istifadə olunan və tanınmış olan aparatlar istifadə olunur. Bu sadəcə aparatura olaraq qeyd eləmək doğru deyil əslində. Proqram olaraq çox önəmlidir. Çünki hər aparatda çox çeşiddə proqramlar var. Və o proqramlar xəstələrə görə individual olaraq seçilir. Bu yaşa görə, cinsiyyətə görə, çəkiyə görə, xəstəliyə görə seçilir. Elektroterapiyanın əks göstərişlərini desək, burada ilk hamiləlik dövrüdür. Bəzən hamiləlik dövründə elektroterapiyadan istifadə olunur, heç bir şəkildə olmaz. 1% olsa belə düşük ehtimalı olduğuna görə biz o ehtimalı göz ala bilmərik. İkinci, onkoloji xəstəlik dönəmidir. Amma remisiya dönəmi varsa xəstədə, məsələn, 5 il bundan qabaq bir keçmişi var, onkoloji keçmişi olan bir xəstə sağalıbsa artıq, bugünkü gün onurğasında problemi var və ya bir problemi varsa elektroterapi ilə əlaqəli, biz o xəstəni qəbul edə bilirik. Və üçüncü, pacemaker, ürəkdə olan pil, yəni varsa əks göstərişdir. Qalan hər bir xəstəlikdə, bu istər öddə polip olsun və yaxud qalxan vari vəzin problemi olsun, biz xüsusi proqramlarla proqramlardan istifadə edə bilirik xəstələrə. Tam əks göstəriş deyil bunlar. Bunun yanında elektroterapiya sadə önəmli deyil, reabilitasiya çox önəmlidir. Çünki bütün hərəkətlər
Hər zaman Allah Allah belə yaradım insanı hərəkətlərlə. Ona görə reabilitasiya nə deməkdir? Reabilitasiya hər hansı bir nədənlə itirilmiş funksiyaların yenidən qaytarılması, həyata qaytarılması deməkdir. Ona görə həm elektroterapiya, həm reabilitasiya doğru şəkildə aparılarsa çox gözəl nəticələr almaq olur. Ən çox elektroterapiya və reabilitasiya aparılan xəstələrdən biri böyüklər üzərində danışarsaq, iflic, yəni bu beyin xəstələrdə təzyiqdən sonra və ya hər hansı bir səbəbdən paraliclər yaranır. Onlarda ən önəmli birinci növbədə sağ tərəfli ola bilər, sol tərəfli olar, parezlər görülür. Və nervpatolog müalicəsindən təbii ki, iki nervpatolog müdaxil olunur. Onunla bərabər ilk gündən, ilk 3 gün ərzində reabilitasiya və elektroterapiya başlanması lazımdır. Orada səbəb nədir? Çünki qalıcı hasar yaranmasın. Bəzən beyindəki hasar nədəni ilə bu ortalığa çıxır. Amma beyindəki hasar ortadan qaldırıldıqdan sonra qalıcı olaraq əzələlərin atrofiyasına bağlı olaraq hərəkət yaranmır. Biz ona görə ilk müdaxilə edirik və reabilitasiyada və elektroterapiyada həmin əzələlərin atrofiyasının qarşısını alırıq, sinir keçiriciliyini qorumağa çalışırıq. Təbii ki, beyində çox ciddi bir hasar yoxdursa. Və beyinə pasiv olaraq hərəkətlər veririk. Xəstənin təzyiqi çox önəmlidir, çox yormadan, xəstəni çox incitmədən təbii ki, aqressiv hərəkətlər olmaz. Bunlar görülür. Orada əsas məqsəd nədə nəzərdə tutulur? Ən önəmlisi, miostimulatorlar istifadə olunur elə xəstələrdə. Miostimulator əzələnin, yerli əzələni sadəcə gücləndiririk, beynə heç bir şəkildə qıcıq vermirik və əzələnin gücünü o formada saxlaya bilirik. Və təbii ki, yenə dediyim kimi, hərəkətlər. Fizioterapiya da bir çox xəstəliklərdən, dediyim kimi, paralizlərdən başqa da bir çox xəstəliklərdə rahatlıqla istifadə olunan bir tibbin bir üsuludur. Bunlardan biri braxial pleksuslardır ki, çox da braxial pleksit kimi tanınır Azərbaycanda, amma elə deyil. Braxial pleksus doğuş zamanı uşaqların travması, qolda alınan travmadır. Bu, ananın çanağının balaca olması, uşağın çəkisinin çox böyük olması, yəni bir çox səbəbləri vardır ki, bu doğuş zamanı yaranan bir travmadır. Bəzən belə xəstələrimiz olur, braxial pleksus diaqnozu qoyulur, amma bu ana bətnində belə bir məlumat verilir ailələrə, ana bətnində olan bir patologiyadır. Xeyr, belə bir şey braxial pleksus diaqnozu qoyulubsa, ana bətnində heç bir zaman ola bilməz. Doğuş anında verilən bir travmadır və yaxud doğuşdan sonra olan travmalardır, yıxılma və ya qəzalar zamanında yarana bilir. Bunlar, yəni təbii ki, uşaqlardan söhbət gedir, uşaq vaxtı olur. Sinirlərdə bunların zədələnməsi, 3 tip zədələnməsi var. Erbtuxənlə tipi birinci tipdir, ikinci kumpqət tipi və üçüncü qarşıq tipdir. Ən çox rastlaşdığımız 80% erbtuxənlə tipidir. Bu 1 ay, 18 ay arasında 2 yaşa qədər, yəni sağalmaya daha meyilli olan bir yaralanmadan söhbət gedir. Amma təəssüflər olsun ki, elə yüngül zədələnmələrdə belə çox ağır fəsadlar olur. 13 yaşında çox ciddi bir problemlə, 15 yaşında çox ciddi, artıq ağır formada qısalmış qol, atrofi olmuş qol formada qarşımıza çıxa bilirlər. Onlardan ilk 40 gün doğuşdan 40 gün heç bir şəkildə elektroterapiya və reabilitasiya olmaz. 40 gün mobilizə olunur, qol gövdəyə bağlanılır, yuxarı şəkil 90 dərəcə bucaq altında bağlanılır və sadəcə gözlənilir 40 gün. Sonradan, çünki orada sinirdə zədə olub-olmadığını dəqiqləşdirmək üçün təbii ki, EMG-yə baxılır. 40 gündən sonra artıq pasiv hərəkətlərə başlanır. 3 ayı bitirdikdən sonra, 3-5 ay arasında qərar verilir uşağın çəkisinə görə və inkişafına görə elektroterapiya müdaxilə eləmək olar. Amma təbii ki, bunun zamanı və hərsi çox önəmlidir. Bunlarda ən önəmli belə uşaqlarda birinci növbədə kontrakturun yaranmaması üçün elektroterapiyadan istifadə olunur, atrofiyanın olmaması və qısalmaması üçün. Çünki uşaq böyüdüyünə görə qolda, sinirdə problem olur, əzələlərdə problem olur. Hər ətraflar böyüyür, amma həmin nahiyə qolda, sağ və ya sol qısa qalır. Bunun qarşısını almaq üçün hərəkətlər, güclənmə hərəkətləri əsasən kontrakturun yaranmaması üçün. Amma artıq kontraktur yaranıbsa bizə ən çox nadir haldırlar doğuşdan sonra bizə o travma gələ. Artıq kontrakturlu hallarından gəlir bizə uşaqlar.
Orada baxılır. Əgər kontraktor çox ciddi şəkildədirsə, uşaq çox böyük, hərəkət varsa, amma qısalıq çoxdursa, heç bir şəkildə çox da fizioterapiyaya zaman ayrılmaz. İlk müdaxilə ortopedlərlə məsləhətləşirlər. Ortoped və ya neyrocərrah olaraq baxılar. Ən çox da ortopedlərin sahəsinə girən bu mövzudur. Uzatma əməliyyatları olur, transfer əzələlərdə. Ondan sonra yenidən fizioterapiya olaraq gücünü toparlaması adına yenidən biz qəbul edirik. Aparatlardan istifadə olunur və ən önəmlisi yenə də elektroterapiyadan və reabilitasiyadan istifadə olunur. Bunlara aid ortopeddən demişkən, ortopedik əməliyyatlardan sonra və ya travmalardan sonra da fizioterapiyaya geniş yer verilir. Çünki bir saniyədə, bir dəqiqədə hadisə olur və aylarla, günlərlə o əzələrini toparlamaq çətin olur. Bunun üçün məsələn, ortopedik əməliyyatlardan, qırıqlardan sonra ən çox, əvvəllər gipsdə daha çox olurdu xəstələr, onda daha problemlər yaşanırdı. İndi əməliyyatlar olur deyə, əməliyyatın 3-cü həftəsindən sonra artıq biz rahatlıqla ala bilirik. 6-cı həftəsindən sonra artıq yeridə bilirik xəstələrimiz. 6-cı, 7-ci həftədə ayağını bastırırıq və ya əldədirsə problem, artıq bir əşyanı götürməyə başlayırıq. Ortopedik əməliyyatlarda da dediyim kimi, önəmli olan, ən çox baxılan nöqtələr birinci növbədə kontrakturun yaranmaması, ikinci əzələ atrofiyasının qarşısının alınması üçün və hərəkətin qaytarılması üçün xüsusi proqramlar seçilir. O proqramlar həm bizdə, həm ailədə, həmin xəstə böyüdüsə xəstənin özünə və yaxud uşaqdırsa ailə yaxınlarına başa salınır. Ciddi şəkildə gün ərzində 5-6 saat problem ciddidirsə reabilitasiya ilə məşğul olunması lazımdır. Çünki 10-15 dəqiqəyindən heç bir zaman, 10-15 dəqiqəyə ancaq ki, beynə bir şəkildə məlumat çatır, əzələ yeni bir oyanmağa başlayır. Gün ərzində reabilitasiya evdə nə qədər çox davam olunarsa, effektlər o qədər çox olur. Orada nervpatologlar əslində müalicələr yazırlar. Bir sinirin bərpası üçün heç bir şəkildə müalicə olunmur. Dünyanın heç bir yerində yoxdur. Derman, braxial pleksuslarda derman müalicəsi yoxdur. Braxial pleksuslarda nervpatologla görüşdürmə səbəbimiz, tək səbəbimiz EMG üçündür. Elektromiografiya, yəni orada əzələnin və sinirin keçiriciliyini öyrənirik. Hansı sinirdə zədə var? Çünki braxial pleksus onurğada, onurğanın boyun hissəsindən qola gələn sinirlər çıxır. İlk dediyim, ilk erbitoxiyana tipindən danışıqsa C5-C6 əsasən götürülür və oradan gələn qoltuq altı sinir və aksillaris sinirimiz var. Orada zədə yaranır. Bəzən aksillaris də olur, bəzən nervus radialis, nervus ulnaris, midin. Bunları dəqiqləşdirmək üçün ki, sabah hansı sinirə qarşı işləyəcək, onun üçün EMG mütləq şərtdir. EMG olunduqdan sonra tək görəcək, müalicə aparacaq həkim, fizioterapevt, reabilitologdur. Orada dediyim kimi, heç bir şəkildə iynə dərmanına təsir eləməz. Çox görürük, müalicələr, iynələr, dərmanlar yazılır uşağa, amma yenə də heç effekt olmur. Bizim orada ilk eləyəcəyim şey dediyim kimi, sinirin innervasiyası normalda 0.5 ilə 0.8 gün ərzində millim olaraq böyüməsi var uşaqlarda sinirin. Buna biz deysək də, deyməsək də bu böyüyür. Buraxsaq belə o artacaq sinir. Amma bir uşağın qolunun ölçüsünü düşünsək, 20 cm olarsa, bu aylar, illər deməkdir bu sinirin tam bərpası üçün. Biz neyinir onu sadəcə birə sürətləndirə bilərik elektrik akımı ilə. Və onun yanında, həmin anda uşağın əzələləri innervasiya eləyən sinirlərdir. Sinirdə problem varsa, təbii ki, əzələlər hərəkət eləməyəcək. Əzələlər tez başlayacaq atrofiyalaşmağa, qısalmağa, həcmini itirməyə. Biz yerli olaraq güc veririk əzələlərə. Elə alqıladırıq ki, əzələni. Gün ərzində bu biri qolda nə qədər hərəkət varsa, o hərəkətin gücü qədər o biri əzələyə güc veririk. Kənardan müdaxilə. Və o sinir tam bərpa olana qədər təbii ki, uşaq nəzarətimizdə olur, müalicələrinə davam edir. Artıq sinir tam bərpa olundan sonra onun əzələsi güclü olmuş olur. Və heç bir ortada bir problem qalmadan onu həll eləmiş oluruq. Ona görə ilk doğuş zamanı ana, yəni xəstəxanada bəzən çox baxılmır. Ana həmin dəqiqə görür, uşağın qolu yanındadır, tərpənmir və orada da ailələrə belə bir şey deyək, elə olduğu zaman elə analar bacardıqlarınca həmin tərəfindən onlar tərəfdə olmasın, qucaqlarına alanda problem olan tərəf havada qalsın.
öz tərəflərində olmasın. Çünki uşaqdır, əzəllər güçsüzdür, tamamən ciddi şəkildə çiyində problemlər olar və başqa əzəllərin və sinirlərin travmasına gətirib çıxara bilər. Hər zaman açıq nahiyədə qalsın. O qol hər zaman ana bətnində, ana qucağında olduğunda və ya süd verildiyi zaman əks tərəfində olsun. Sağlam qol öz ana tərəfdə olsun, xəstə qol havada qalsın. Bir uşağımız, iki uşağımız var idi, 40-ı çıxandan sonra aldıq. Uşağı 3 aylıq almışdıq, 2 aylıq, 2 aylıq almışdıq. 8-9 aylığında tamamən keçdi. Heç bir şəkildə iz qalmadı uşaqlarda. Böyük yaşda olan 1 yaş, yaş yarımda da 3 yaşa qədər toparlaya bilirik. Amma bəzən olur 5 yaş, 6 yaş, 13 yaş, 15 yaş, 16 yaş brachial plexus aldıqlarımız var. Olduğu vəziyyətdən çox-çox yaxşı vəziyyətə gətiririk, amma tamamən toparlaya bilmirik. Yəni, bu mümkün deyil. Və o uşaqlarda əməliyyat göstəriş olub, əməliyyatlar elətdirmişik. Tərpədə bilməyənlər tərpədiblər, ən çox qız uşaqlarında problem olur, saçlarını yığa bilmirlər, yemək yiyə bilmirlər, əllərini, üzlərini yuya bilmirlər, çox ciddi problemlər olur. Bunları başarmışıq, bunları vermişik uşaqlara, amma təbii ki, yenə tam olaraq 13-15 yaşında bir qısalmış qoldan və atrofi olmuş qoldan nə qədər qaytara bilirik? 60-70 çox böyük başarı olur. Bu formada. Amma nə qədər uşaq düşürsəmizə, o qədər, bir də onu da deyim, bayaq mən tiplərini saydım, tipi də çox önəmlidir brachial plexusun, hansı zədələnmədi. Qarışıq tip, sonuncu tipdirsə, artıq onda tam müalicədən söhbət gedə də bilməz. Yəni, ilk gün əslində baxdığımız zaman ailə ilə, ailəyə tam məlumatlar verilir. Yəni, uşaqda nə gözlənir, ailə nə gözləsin deyə müalicədən. Bir məqsədimiz var, sağlam yaşamağınıza mane törədən problemləri aradan qaldırmaq. Sağlamlığınızı Medex Hospitala həval edin. Bax, beləcə, reklamlar bitdi. Daha əvvəlsə Rəhimə Ateşin müsahibəsini sizlədiniz. Mövzu fizioterapiya və elektroterapiya idi. İflic olan insanlarla bağlı. Xüsusilə bu problemlərdən əziyyət çəkən insanlar, bunlara ehtiyacı olan insanlar daha doğrusu, Medex Hospitala müraciət edərək və onları Rəhimə Ateşdən birbaşa olaraq bu müalicəni qəbul edə bilərlər. Mən onu deyim ki, indi digər bir əsas sponsorumuz Suraxanı Tibbi Bərpa Mərkəzi barədə məlumat verəcək. Bu mərkəz Azərbaycanda öz xüsusiyyətlərindən seçilən bir yerdir. Yəni, kürdü suyu ilə məşhurdur. Əsas ixtisaslaşıb kürdü suyu ilə və xüsusilə də burada bir məsələ var ki, yəni kürdü suyu siz gedib hər yerdə tapa bilərsiniz. Butulka doldurub aparıb belə bir müalicə sizə təklif edə bilər, amma burada olaraq birbaşa kürdü su quyudan vannalara vurulur və tam müasir şərait imkan verir ki, siz yayda da, qışda da, nə bilim, bir gün istənilən dövründə siz Suraxanı Bərpa Mərkəzinə gedib siz müalicə ola bilərsiniz. Xüsusilə dəri problemlərindən əziyyət çəkən insanlar və Suraxanı Tibbi Bərpa Mərkəzi sizin üçün ideal bir məkan ola bilər. Burada siz gedib müalicə almaqla yanaşı, həm də istirahət edəcəksiniz. Buranın kollektivi o dərəcədə güləriz ki, və sizə əllərini yenə hər şey edəcəklər. Xüsusilə Sənibar xanıma buradan biz salamlarımızı göndəririk. Mən ünvanını demək istəyirəm. Suraxanı rayonu, Əmircan qəsəbəsi, Səhddar Bəhruzadə 12-dir. Əlaqə telefonu 452-0950 və 452-0951-dir. Və internet səhifələri də var. tibibərpan.az Bu səhifələrə daxil olaraq siz bütün məlumatı əldə edə bilərsiniz və onu da qeyd edeyim ki, bax elə siz sitetdə gördüyünüz bu bütün müalicə prosedurlar bu Suraxanı Tibbi Bərpa Mərkəzində tamamilə həyata keçirilir. Nəinki kürdüsü, eyni zamanda burada zəli ilə müalicə üsulu var, burada inibatırma var və masaj falan bax bir çox müalicə xidmətlərindən yararlana bilərsiniz. Bugünkü mövzumuz, əsas mövzumuzsa brachial astmadır, allergik xəstəliklərdir. Əgər bu cür problemləriniz varsa, siz özünüzdə, övladlarınızda 024-244-1199 nömrəsi canlı efirimizin nömrəsidir. Zəng eləyə bilərsiniz, suallarınızı ünvanlaya bilərsiniz və Nahid Abbasov, allergoloq doktor qonağımızdır. Yəni vaxtımız hardasa bir çox az qalıb vaxtımız. 7-8 dəqiqə vaxtımız var. Bu müddət ərzində siz suallarınızı göndərin gəlsin və mövzumuz bir daha deyirik, bronxial astma, allergik xəstəliklərdir. Alo, indi bir zəngimiz var. Alo, salam. Salam, salam. Hər vaxtınız xeyirli olsun. Aparıcılar da salamlayıram, həkimi də salamlayıram. Çox sağ olun, buyurun xanım. Gülşən xanım, saatıdan. Deməli, məndə problem belədir də, mən boğazımda, indiyil arasında huzov deyilir də, tiroid var idi. Onunla əlaqədar 7 ay qarmanalini dərman qəbul etdim.
Sonra ondan bezdim, o dermanı bıraktım. Təbii müalicə qəbul elədim bir ilə yaxın. Ondan sonra məndə bir belə bir problem çıxdı ortalığa. Ancaq uzananda o ağcaqanad səsi gəlir. Onun kimi elə bil sinəmdə səs olur. Aha. Heç kim eşitmir, amma yalnız özüm eşitirəm ona. Sanki bir viyilti var. Düşürüm ki, bu nədəndir bu belə? Aha. Ancaq bunu ilə bağlı. Bir də ki, doktor, kondisioner işləyəndə heç ara üşümür məndə. Bir dənə sinəmdə üşümə olur. Elə biləm ki, sinəm üşüyür, əlimi qoyuram sinəmə. Bu problem var, mən rahat eləyəm budur. Doktor, bir sualınız var mı? Bir məsələni araşıraq. Mədə bağırsaqla bağlı narahatçılığınız yoxdur? Xeyr, mədə bağırsaqla yoxdur bağlı. Yəni qəbizliyə meyilliyiniz yoxdur? Xeyr, tam normalim. Əsəbləşəndə boğulmalar, sinədə xışıltılar artmır. Əsəbləşirdim ki, boğulma oladı. Əsəbim yoxdur, tam sakitəm. Evimi yandıralar, gülürəm, dinmirəm. yatdığınız otaq rütubətli deyil. Yo, çox gözəl işıq düşən, onunla pet yanır yanımızda. Məsələn, xüsusi bir şeyə rast gəlməmisiniz ki, məsəl üçün mətbəxdə olsun, belə bir yumlu... Deməli, belədir həkim, bu bir nüans da var da. Bu, gəncə qabaq bal bıraxırdı. Gəncənin balından belə bir ay kimi mən səhər-səhərlər istifadə elədim. Ondan sonra sinəmdə tutqunluq əmələ gəldi. Sinəmdə tutqunluq əmələ gəldi, onu da silib üçün dalıcam, bunlar oldu, bax elə. Sən gələ xəstəyə sonra öskürmə halları belə bir şey yoxdur. Aydın. Çox sağ olun xanım zənginiz üçün. Saatından zəng vurmuşdu bizə. Saat 15-22-di, vaxtımız azdır, bir cavab verək olar. Yəni, balda allergiyam var, qısa deyəcəm, ona görə narahatçılıq törədibdir. Zob urnan əlaqəsi yoxdur, yəni boğulmalı ola bilər, amma xışıltılar mümkün deyil, fitverici xışıltılar mümkün deyil. Sanki bu yıltı hiss edir. Burada allergik mənşəli, yəni bu xəstə belə başa düşdüyüm üçün. Ona görə mütləq mütəxəssisə müraciət etmək lazımdır. Sinəsində üşüməyə iltihab xarakterdir, ona görə. Yəni iltihab ocağı orada varkən sinənizdə üşümə halını müşahidə edirsiniz. Ümumiyyətlə, doktor, kondisionerlərin evdə bu cür insanların istifadə eləməsi... Bu kondisioneri çıxardığını... Həmin çifkö bələklərinə görədir. Ümumiyyətlə, kondisionerdə, xayiş edirəm, bu ilə bağlı bir cəmatı bir məsləhət verərsiniz. Milyonçu olsam və dünyanın pulları məndə olsa, ən son çıxan, ən gözəl texnologiyalı kondisioner olsa, heç vaxt almayacam onu. Gedib Kanada'da yaşayıram da, şirə olur, zorkəndə yaşayıram. Heç vaxt almaram kondisioner. Nə hissetmək üçün, nə soyutmaq üçün? Allergiyadan, ümumiyyətlə, uzaqlaşmaq üçün mütləq vacibdir ki, rütubətli otaqda yatmamaq lazımdır. İstəyir bu burunda olsun, istəyir sinə nahiyəsində olsun, dəridə olan allergiyalar olsun. Yəni həmin otağı mütləq mütəmadi olaraq otaqları pəncərələrini açmaq lazımdır ki, havası dəyişsin. Mütləq bu lazımdır. Çünki ev tozunun gənəsi bu test zamanı dəri prik testdə görsənir. Bu gözlə görsənən bir şey deyil. Daha çox allergiyanı artırır. Mən ümumiyyətlə buna keçmək istəyirdim ki, allergiyaya gətirib çıxaran səbəblərdən biri balaca danışaq əsas. Məsələn, xarici mühitdən, yəni mənzil xaricindən gedir. Bunlar bitki tozcuqları ən çox allergiyaya gətirib çıxardır. Bu mütləqdir. Yediyimiz qidalara fikir vermək lazımdır. Mütləq həddindən çox qida qəbulu və tərkibində olan allergenlər toksiki təsir göstərir qaraciyərə və bu da gələcəkdə dediyim kimi bir çox allergik xəstəliklərə, digər xəstəliklər kimi allergik xəstəliklərə də gətirib çıxarda bilər. Amma endogen mənşəli allergik bronxialın astmada və digər xəstəliklərdə mütləq mədə bağırsaq traktına mütləq nəzarət eləmək lazımdır. Məsələn, mən bütün xəstələrin hamısında helmintozları mütləq müayinə elətdirirəm. Birinci növbədə məsələn illərlə 3 il, 4 il məndə xəstələr olub ki, 3 il, 4 il öskürür. Öskürəyini kəsmək mümkün olmayıbdı. Buna bütün profillərdə baxıblar. Amma eozinofili yoxlatdırmaq lazımdır ki, görək bu nə tiplidir. Bir qurduna, helmintinə müalicə eləməklə xəstənin boğulmaları öskürəyə keçib gedibdir. Mütləq dediyim kimi öd yonda, lambilyoza, askarda, enterobioza və bu kimi digər helmint növlərinə baxmaq lazımdır. Nəticənin ümumi müayinəsini eləmək lazımdır ki, çünki bunlar endogen, yəni daxillə bağlı olan bir şeylərdir. Bayaq da qeyd elədim, o nevroloji tərəflərini də qeyd elədim ki, bunlar. Bir də sual verəcəm və qısa cavab istəyirəm. Allergiyanın, hər hansı bir allergik problemin, nəyəsə allergiyan var, bunu tam aradan qaldırmaq mümkündürmü? Murad bəy, ümumiyyətlə, bronxial nasmada başda olmaqla allergik xəstəliklər xroniki xəstəlikdir. Xroniki sözü varsa, təbii ki, burada müalicədən söhbət gedə bilməz. Bilməz. Burada bir məsələ var. Xəstəliyi nəzarətdə saxlamaq mümkündür. Yəni, bir bronxial asmalı xəstə, istəyir rinitli xəstədə, yəni boğulma olmursa, yəni xəstəliyi kontrolda nəzarətdə saxlayırsan ki, xəstəlikdə boğulma olmasın, təngi nəfəslik olmasın, öskürək olmasın. Xəstədə nə istəyir? Bunların olmamağını.
Yani bunlara vaxtında müalicə almaq lazımdır. Təbii ki, elə xəstəlik belə anladım ki, yəni əlindən gələn eləmək lazımdır ki, bu ilə bir dost olub yola gedirsən və s. Əlbəttə, yəni burada əsas 100% iş həkimin boynuna düşmür. Burada mütləq 50% həkimin, 50% xəstənin. Yəni mən müalicəni bu tərəfdən eləyim, bu bir tərəfdən. O oradan getsin, istədiyi sokları, kimyəvi maddələr olan qidaları qəbul eləsin. Uşaqlarda daha çox problem semiçka, cipsilər, müəyyən uşaqlıqlardır, ən çox qıcıq refleksini artırırlar. Yəni bu şeylər eləyəndə heç vaxtı mən deyirəm ki, onda müalicəni aparmayın. Bir özəl sualınız olacaq. Buyurun, buyurun. Nəyəsə allergiyanız var mı? Var. Minnətdarıq sizə. Uğurlar arzu edirsiniz. Çox sağ olun, gəldi studiyamıza və onu qeyd edirik ki, bizim qonağımız əlaqə saxmaq istəyirsə 0-24-244-1499 əlaqə məsələlərini öyrənə bilərsiniz. Çox sağ olun. Çox sağ olun. Buyurun. Çox sağ olun. Sıra geldi. Sıra geldi. Ve yerimiz değişeydi. De. Çok sağ ol. Demeli yaşama güzeldi. Kim de efir aparırsa hemşire bu tarafta dayanmak istiyor. Bilmiyorum niye. Sağ tarafım kim olsun kalan fikir yoktu. demeli bugün yaşama gözəldirin bitməsi çox az vaxt qalıb. İndi birazdan zigzagla bizim bağlantımız olacaq. Möhtəşəm aparıcılar artıq hazırlaşırlar. Nahidənin Saga kamera qarşısındadır. Deyəsən bizi görür artıq. Salam Murat və Sona, necəsiniz? Salam, çox sağ olun, siz necəsiniz? Biz əlayıq, çox sağ olun. Əlayıq, yaxşı olun, siz də deyirik və izləyicilərimizi də xoş əhval rüyəni bir proqram izləməyə dəvət edirik. Təbii ki, saat 18:15-də. Bugünkü kino sənət bölməmizdə Liftçi qız kinosuna toxunmuşuq və orada hansı obraz canlandırmışıq? Təbii ki, bunu az sonra zigzagda biləcəksiniz. Lift obrazı. Və onu da deyim ki, yox. Yox, oradakı rəssamı canlandırmışıq. Əgər maraqlıdırsa, sənə deyək belə Murad. Çox maraqlı rubrika almıb. İnanıram ki, bizi izləyən tamaşaçıların xoşuna gələcək. Bir də xüsusi demək istəyirəm, bugün məni çəkən varın ümumiyyətlə həyatı çox güldürdü və axşam doğrudan da çox güləcək izləyicilərimiz. Əgər taksi sürücüsü binokuldan istifadə eləyərək taksi sürərsə, nələr baş verər və bunu izləmiş olacağı, onun əlavə lətifələri izləyəcəyi, fərqli lətifələri ilə yenə şəhər sakinləri qarşımıza olacaq, bizi güldürəcəklər və bir çox bölmələrimiz var ki, hansı ki bir-birinə maraqlıdırlar, izləməyə dəyər. Ona görə də sizi 18:15-də zigzaga baxmağa dəvət edirəm, təbii ki, region çimlətində. Uşaqlar, uğurlar sizə. Saat 7-15 dəqiqə işləmiş, hər kəsin diqqəti zigzagda olsun. Nahid ilə Saga burada qan eləyirlər. Və ona deyək ki, biz bu gün gedirik. İşdən sonra istirahət eləmək istəyənlər zigzag izləsinlər. Sabah saat 2 tamamda burada olacağız, söz veririk. Və gün ərzində anonslarımızdan sabahki mövzudan xəbərimiz olacaq. Başımıza bir iş gəlməsə gələcəyik. Hə. Çalışacaq gərək və siz də gəlin. Əgər gəlməsəz incərin. Özünüzə yaxşı baxın. Sağ olun. Hələlik. Azərbaycanın bir nömrəli ailə sağlamlıq proqramı Yaşamaq Gözəldir Medex Hospital, Lor Hospital, Suraxanı Tibbi Bərpa Mərkəzinin əsas sponsorluğu ilə izlədiniz.